Tərtər rayonunun Talış kəndini, Göranboy rayonunun Tapqaraqoyunlu və Qaşaltı Qaraqoyunlu kəndlərini Naftalan şəhərinin Qaşaltı sanatoriyası ilə birləşdirəcək. İki hərəkət zolağına malik avtomobil yolunun uzunluğu 22 kilometrdir. Layihənin icrası zamanı İncə çayı üzərində uzunluğu 84 metr olan körpü inşa olunub. Talış Tapqaraqoyunlu Qaşaltı sanatoriyası avtomobil yolu istifadəyə verildikdən sonra Tərtər, Göranboy və Naftalan rayonları arasında alternativ yeni bağlantı yaradacaq. Qeyd edək ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda son illərdə mühüm sosial və iqtisadi əhəmiyyəti ilə seçilən infrastruktur layihələri həyata keçirilir. Bunlar ümumilikdə ölkəmizin iqtisadi potensialını möhkəmləndirir, əhalinin sosial vəziyyətinin daha da yaxşılaşdırılması istiqamətində aparılan işlərə böyük töhfə verir.